Her vaxtınız xeyir değerli dostlar. Bugün pedagoji fəaliyyət dövründə, xüsusilə də son dövrlər üzləşdiyim bir məqamın, həssas məqamı diqqətinizə çatdıracağım. Bu mənim tədris fəaliyyətində tələbələrin sərgilədikləri performansla əlaqədar bir məsələdir. Həmişə mən bu problemlər üzləşmişəm, bu məqamla üzləşmişəm. Ancaq son dövrlər bir qədər daha da sanki bu məsələ aktuallaşıb, daha da ciddiləşib. Ona görə qərara gəldim ki, qısa bir video materialda həm bu problemin mahiyyətini diqqətinizə çatdırım, həm də onun həlli yollarını sizinlə bölüşüm. Xüsusilə də bu həssas məqam dəyərli tələbələrimizin fəaliyyəti ilə əlaqədardır, təhsili ilə əlaqədardır. Onların təlim və deyək, tədris prosesində sərgilədikləri davranışla və sərgiləməli olduqları davranışlarla əlaqədardır. Söhbət ondan gedir ki, biz müəllimlər çox tez-tez belə bir məqamla üzləşirik ki, dəyərli tələbələrimiz onlara tədris olunan materiallarla zamanında tanış olmurlar. Zamanında o materiallara baxmırlar. Bu həmişə belə olub. Tələbələrin hər birinin, bəlkə də hər birinin olmasa da çox böyük əksəriyyətinin üzləşdiyi, yaşadığı ən böyük problemlərdən biridir. Semestrə 10 gün, 20 gün qalmış. Hər kəs başlayır o materialları tapır, təzədən başlayır o materialları oxumağa. Amma bu çox ağır bir prosesdir. Bu müasir dövrdə informasiya yüklülüyü həddindən artıqdır. Bəlkə də 20 il, 30 il bundan əvvəl, məsələn, mənim tələbə olduğum dönəmlərdə bu mümkün idi. İnsan yaddaşı çox yüklü deyildi, gərginlik az idi, psixoloji, mənəvi durum tamam fərqli idi bugünkündən. Ekoloji tarazlıq bugünkü qədər bütün dünya ərazisində, bütün dünya üzrə bu qədər pozulmamışdı və s. Buna görə də müasir dövrdə, bugünkü günümüzdə mən çox sevinərdim, çox böyük üstünlük verərdim ki, dəyərli tələbələrimiz onlara tədris olunan hər bir mühazirəni materialı dərhal mühazirədən həmən sonra yaxşıca araşdırsınlar, tədqiq etsinlər, öyrənsinlər. O cümlədən mühazirə dövründə, mühazirələrdə diqqətlə dinləsinlər, araşdırsınlar, gələn mühazirələrdə xüsusi suallar hazırlasınlar, o sualları müəllimlə müzakirə etsinlər və s. Xüsusilə də onlayn təhsil metodu buna çox gözəl şərait yaradır. Vaxta qənaət baxımından, deməli, tədris materiallarının əl çatanlığı baxımından və s. Mən onlayn təhsilin üstünlükləri barədə bundan əvvəl bir qısa bir video material hazırlamışam. Təbii ki, o video materialları bəyənməyənlər çoxdur. Mən orada qeyd etmişdim ki, bütün tələbələrimiz üçün bu çox dəyərli bir fürsətdir. Bütün professor, alim, müəllim heyəti üçün çox dəyərli bir fürsətdir. Onların təhsil metodu və bu fürsətdən yararlanmaq, fürsətdən istifadə etmək son dərəcədə önəmlidir. Bəyənməyənlərə də hörmətimiz var, bəyənilənlərə də bu fikir hörmətimiz var. Yəni, gələcəyin təhsil deməli, metodudur, ənənəvi təhsildən. Zaman-zaman insanlar artıq onlayn təhsil metoduna keçid edəcəklər. Bu hələ ki proqnozlaşdıra bildiyimiz məqamlardan biri budur. Yəni bu bir reallıqdır demək istəyirəm. Belə, tələbələrimizin tədris materialları ilə zamanında tanış olması çox önəmlidir. Həm mühazirələrə, mühazirələrin gedişində qulaq asmaq, dinləmək, diqqətlə, həm mühazirədən həmən sonra, bir gün sonra, iki gün sonra verilən tədris materiallarının, mühazirələrin incələnməsi, öyrənilməsi çox mühümdür. İkinci məqam, imtahanlara hazırlanan zaman mən şahidi oluram ki, bir sıra tələbələrimiz mühazirə materiallarına baxmadan, cavabları mühazirə materiallarında axtarmadan, digər mütəxəssislərə müraciət edirlər, digər müəllimlərə sahəni bilən, fənni bilən ayrı-ayrı mütəxəssislərə müraciət edirlər. Məsələn, bəzən hətta
nəzəri sahədə yox, praktiki bu sahayla, bu digər sahayla məşğul olan şəxslərə müraciət edirlər. Bu çox yaxşı haldır əslində. Ancaq bir məqam unudulur ki, məsələn, mən əgər hüquq fənnini tədris edirəm, konkret deyək, konstitusiya hüququnu tədris edirəm və konstitusiya hüququnun tədrisi zamanı mənim fəaliyyətlərim konkret tədris planına, tədris proqramına əsaslanır. Bu tədris planı və tədris proqramı universitet səviyyəsində, təhsil nazirliyi səviyyəsində təsdiq olunur və konkret ədəbiyyatdan yararlanıram. Ola bilər ki, sizin müraciət etdiyiniz şəxs, mütəxəssis başqa ədəbiyyatları oxuyur. Məsələn, deyək, konstitusiyanın anlayışı ilə bağlı müəlliflərin fikirləri müxtəlif ola bilər, dövlətin əlamətləri ilə bağlı fərqli fikirlər ola bilər, cinayət əməlli onun anlayışı, mahiyyəti ilə bağlı fikirlər müxtəlif ola bilər. Mən konkret olaraq tədris planı və proqramına uyğun sürətdə materiallar müəyyənləşdirirəm, materiallar hazırlayıram və sizə konkret materiallar tədris olunur. Siz çalışmalısınız ki, sizə verilən imtahan suallarının, testlərin cavablarını məsələn materiallarda axtaraq. Müzakirə etməyinizin heç bir ziyanı yoxdur, tamamilə müsbət bir haldır. Ancaq həmişə nəzərə alın ki, müəllim tədris materiallarını konkret bir çərçivədə müəyyənləşdirir. Çünki elm sahəsi, hər bir elm sahəsi, hər bir fən həddindən artıq kifayət qədər geniş materialları əhatə edə bilər. Məsələn, konstitusiya ilə bağlı onlarla ədəbiyyat, biz onun hamısını müzakirə edə bilmərik. Xüsusilə də əgər qeyri-hüquq ixtisası üzrə, hətta hüquq ixtisası üzrə təhsil olan tələbələrimizə biz sadəcə konkret materialların tədrisini həyata keçirə bilərik. Çünki zaman çərçivələri var, biz müəyyən bir zaman çərçivəsində bu tədris materialını deməli, tələbələrlə müzakirəsini təşkil etməliyik. Çalışmalıyıq ki, tələbələrimiz o materialları mümkün qədər qısa bir müddət ərzində səmərəli şəkildə incələyə bilsinlər, araşdıra bilsinlər, tədris materiallarını mənimsəyə bilsinlər və s. və ilaxır. Və bu baxımdan mən çox rica edirəm sizdən. Əgər siz tədris materiallarına, mühazirələrə vaxtında qulaq assanız və tədris materiallarına diqqət yetirsəz, araşdırsaz, test suallarının, imtahan suallarının cavablarını asanlıqla bu materiallarda tapacaqsınız. Heç bir problem olmayacaq. Bu baxımdan ümidvaram ki, mənim bu video müraciətim əziz və dəyərli tələbələrimiz tərəfindən nəzərə alınacaq və hər birinizə, əziz tələbələr, müvəffəqiyyətlər arzulayıram. İmtahan sessiyaları dövründə də, həyatınızda da, peşə, gələcək karyeranızda da uğurlar arzulayıram. Bu mənim tərəfimdən sadəcə olaraq rastlaşdığım bir məqamla, bir problemlə bağlı bir mənim şəxsi mülahizələrim idi. Hesab etdim ki, bu video müraciət etməklə sizlər imtahan prosesini daha yaxşı keçəcəksiniz, daha yüksək qiymətlər əldə edəcəksiniz, daha nəticələriniz daha ürəkaçan olacaq və eyni zamanda zamanında sərf etdiyiniz əmək sizə sizi daha gərgin, daha arzuolunmaz, yorucu əməkdən xilas edəcək və eyni zamanda da buna paralel surətdə də qeyd etdiyim kimi nəticələriniz də gözlədiyinizdən daha yüksək olacaq. Buna inanın ki, həm yaxınlarınız, doğmalarınız sevinəcək, həm biz müəllimlər sevinəcəyik. Təbii ki, sizin nailiyyətləriniz, sizin bütün yaxınlarınız, doğmalarınız kimi tədris fəaliyyəti ilə məşğul olan bütün müəllim, professor heyəti üçün son dərəcədə sevindirici bir haldır. Bu baxımdan çox sevinərdim ki, mənim bu mülahizələrimi nəzərdən keçirəsiniz və bu mülahizələrdəki məqamlara diqqət yetirəsiniz. Diqqətinizə görə təşəkkürlər. Uğurlar.
much biology. Don't know much about a science book. Don't know much about the French I took. But I do know that I love you. And I know that if you love me too, what a wonderful world this would be. Don't know much about geography. Don't know much trigonometry. Don't know much about algebra. Don't know what a sliding rule is for. But I do know what it was is to. And if this one could be with you, what a wonderful world this would be. Now, I don't claim to be an A student, but I'm trying to be. For maybe by being an A student, baby, I can win your love for me. Don't know much about history. Don't know much biology. Don't know much about a science book. Don't know much about the French I took.